Kollektiv təhlükəsizlik müqavilə təşkilatının missiyası maksimum dərəcədə obyektiv olmağa çalışacaq. Hansa nöqteədən danışmaq halatı tezdir. Akher.az xəbər verir ki, bu sözləri Kollektiv təhlükəsizlik müqavilə təşkilatının Ermənistanda araşdırma aparan missiya qrupunun rəhbəri general polkovnik Anatoli Sidorov deyib. Bu günün əsas tapşırığı o idi ki, döyüşlərin baş verdiyi ərazidə, yerlərdə atəşə məruz qalmış ərazilər, yaşayış məntəqələri, Erməni tərəfinin bölmələrinin mövqelərində ola. Maksimum obyektiv olmağa çalışırıq, ona görə də faktla işləyirik. Qeyd edib ki, kollektiv təhlükəsizlik müqavilə təşkilatı Ermənistan-Azərbaycan, o cümlədən Qırğızistan tərəfindəki gərginlikləri sülh yolu ilə həll etməyə çalışır. Bizim nizamnamədə, sənədlərdə, o cümlədən kollektiv təhlükəsizlik müqaviləsində siyasi diplomatik metodlar birartet olaraq götürülüb. Buna görə də biz bundan çıxmırıq. Məsələni sülh yolu ilə həll etməyə çalışırıq. Düşünürəm ki, Bu istiqamətdə işin həm burada, həm də Mərkəzi Asiya regionunda böyük perspektivlər var. Gedidəki kollektiv təhlükəsizlik müqavilə təşkilatının missiyası ötən gün Azərbaycanla sərhəddə monitorinq keçirib.